Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Çox vaxt zədələnmiş pul əskinaslarını ödəniş aparatları qəbul etmir. Bu da pulun ya zədəli, ya da saxta olduğu argumentini ortaya çıxarır. Zədəli olduğu təqdirdə isə nağd alış-verişlərdə bu əskinaslardan istifadə edirik. Ancaq əskinas istifadəyə yararlı olmadığı təqdirdə nə edəcəyimizi bilmirik. Mövzu ilə bağlı Big Az'a danışan iqtisadçı ekspert Emin Qəribli qeyd edib ki, pulun dəyişdirilməsi üçün Mərkəzi Bank tərəfindən müvafiq şərait yaradılıb, zədələnmiş pul əskinaslarını ödəniş aparatları qəbul etmir. Nə edək? Əgər pul əskinaslarının 60%-dən çox olmayan hissəsi zədələnməmişsə, seriya nömrələrinin ən azından biri görünürsə dəyişdirilə bilər. Mərkəzi Bankın pul dəyişdirmək üçün yerləri rayonlarda da mövcuddur. Bakıda isə Bülbül Prospekti 27-də yerləşən Mərkəzi Bankın bölməsində pul dəyişdirmək mümkündür.